Mən təsərrüfatçıyam. Bir şey təsərrüfatım var, bir 10 ildir bu işlə məşğul olan. Armuddur əsas, gilasdır, alçadır. Bir də bir 300-400 kvadrata qədər məsəl üçün parnikim var. Onlara əkim əkirəm. İndi hal-hazırda bir də əkim yoxdur. İnşallah bu ayın 15-dən sonra inşallah əkimə başlayacağam. Bunu elə belə eksperiment çəkdim ki, baxın görün bu parnikdə əmələ gəlirmi? Əmələ gəlirmiş maşallah. Yaxşıdır, üstü. Ağırdır, kənd təsərrüfatı və ağır təsərrüfatı işləmək lazımdır. İşləyən üçün çörək hər yerdə var. İşləmək lazımdır. Bank olaraq Ekspres Banka müraciət etdim. Ehtiyacım var idi kreditə. Çox sağ olsunlar ki, mənə sərfəli faizlə kredit verdilər. İndi istəyirəm bağımı, yəni damlama suvarma sistemi təşkil edeyim. İnşallah işlər düşsün, onunla inşallah başlayarıq Allahın köməyi ilə. Tumurcuğundan görünür ki, yaxşı meyvə olacaq bu il. İndi çiçək vaxtı yağışlara düşməsə yaxşı saxlaya bilir. Bu bağın əziyyəti bu boydadan olub. Bu boyda ağacdan əmələ gəlib bu ağaclar hamısı, bu boyda qələmdən. Sahibkarlara tövsiyəm budur ki, müraciət etsinlər Ekspres Banka. Çox sərfəli şərtlərlə kredit mövcuddur. Yəni ki, alıb istifadə eləsinlər, sevə-sevə. Mənim işim rahat gedir çünki Ekspres Bank müştərisiyəm.